2.7 CDI 4 göz bu qiymətə. Bəli, 2000-ci ilin 2.7 avtomat sürətlər qutusu olan 4 gözü cəmi 11.800 manata. İnanmırsınızsa gəlin ümumi şəkildə avtomobili təqdim edək. Təmiz texpasport 2000-ci ildir, kosmetikaya ehtiyacı yoxdur. Bax belə bir geniş bagaj həcminə malikdir. Arxa parkadarlar işlək bir vəziyyətdə, təkərlər tam qaydasında, salon səliqəli, lükuna kimi avtomobildə mövcuddur. Ön hissəsini sizlərə təqdim eləyək. Multiruldur, böyük Android monitor, oturacaqların isidilməsi, klimat, kondisioner, 4 podyomnikdir. Avangarddır, avangard şüşələrlə gördüyünüz kimi fioletvi. Ön hissəsini də təqdim eləyək. Ön hissəsi tam səliqəli. Bax gördüyünüz kimi parkadarlar ön hissədə mövcuddur. Yan hissəsini də təqdim eləyək. Kosmetikaya ehtiyacı yoxdur əziz izləyicilərimiz. Dediyimiz kimi təmiz texpasport 2000-ci il 2.7 dizel avtomat sürətlər qutusu cəmi 11.800 manata. Bu nağd qiymətli ünvanımız Köhnə Günəşli ucuz avtosalon. Kim də öz avtomobilini təcili satırsa, həmişə demişik dostlar, real satış bizdədir. Gətirin avtomobilinizi bir gün içində sataq. Buyurun, xidmətinizdəyik.